Ağdam rayonu üzrə mina xəritələri müqabilində 15 nəfər erməni diversantı Ermənistana təhvil verilib. Əldə edilmiş razılığa əsasən 2021-ci il iyunun 12-sində Ağdam rayonu üzrə Ermənistanın 97.000 tank və piyada əleyhinə minanı özündə əks etdirən xəritələri Azərbaycan tərəfinə təqdim etməsi müqabilində saxlanılan 15 nəfər erməni Azərbaycan-Gürcüstan sərhəddində Gürcüstan nümayəndələrinin iştirakı ilə Ermənistana təhvil verilib. Məlumata görə, bu anlaşma Rusiya və Rus sülhməramlıları olmadan Gürcüstanın vasitəçiliyi ilə 3 ölkənin sərhəddində həyata keçirilib.